cəhənnəmdir. Ölüm fast food, xərçəng ya da sətəlcəndir. Ölüm ulduz xəstəliyi və ya plastik əməliyyatdır. Həyat 37, renesans ya da klassik ədəbiyyatdır. Bura lövbərin salamlar üçün növbədir. Mənim üçün kişi kimi söz vermək elə tövbədir. Kimsə gedir şəxsiyyət olur, kimsə gəlir olur. Dəli dolu həyat vızın içində dəli dolu. Karabin kimi, qafiyələr ruha toxuna ya da vura cin kimi. Zirzəmidən yol axtarıram qaranlıq otaqlara. Nağılları kabus elədim qırmızı papaqlara. Saman altından yeriyən həmin suikəs. Ölüm intihar ola bilər ya da suikəst. Deyilərsə içmə deyil bu badə rəva. Geyinərsə nə badə və badə nə bu. Mərhaba, ətrafa səs yayıldı. Məclisdə xaç atası sən, bir də Əzrayıldı. Daimi əzablar içində vətən xaini. Xarabada diş çöküb oxuyar sonuncu ayini. Ciyərlərinə tüstü dolar. Qadının kişidən yalnız əxlaqı üstün olar. Oqabərin mətini cinayət. Sətri qandı, sarkazm kinayə və ya qətliyamdı. Mənə gələn hər fikir təbimlən düzülər mətinlərə. Qəlbimlən süzülər sətirlərə. Gətir mənə ən odlu silahı. Gətir mənə cümlələr mərmi delə bil ətraf dərmə deşik. Sözlərimə qulağa sadəm almanı dərmə işik. 6 nəfər 70-lərdən şahiddir hərbə beşi. Kəlmə işir beyinləri karabin zərbə deşir. Laxladı qəlbələrin rəqiblər nakautda. Tanıyan bilir məni mədavuzdan rəpautdan. Vuraraq son akortları ölümün gözünə baxın. İnsan ölümə yaxın olan və ruhu önünə axır.